Salam dostlar, necəsiniz? İnşallah yaxşısınız, biz də şükür yaxşıyıq. Qonaqlarımız getdi. Bəli, böyükləri tək qalmışıq. Hələ səhər səhərdə çox hiss olunmasa da, dünən axşam çox narahat oldum. Həqiqətən də evdən yola salmaq başqa bir olur. Qapıdan yola salarsan, gedib gələcək kimi. Amma gedib vağzaldan yola salmaq, ya aeroportdan yola salmaq, həqiqətən də adam təsir edir. Cunay da narahat oldu. Mən sonrasında peşmanlarım dedim, bilsəydim getməzdim. O da biraz narahat oldu. Yəni, görüşdü, çirdi şeyə, poezə. Nə bilim, belə adam qalır, öyrəşir bir yerdə bütün günü. Sonra belə gedəndə narahat olur. Normalda qapıdan yola sardıq, heç elə də adama təsir edə bilmə. İnşallah bir də nə vaxt gələcəklər. Siz də mənim kimi görəsiniz onda. Bu gündə günümüzə yenə tək özüm olaraq başladım. Görək nə olur. Günümüz bizə nə göstərəcək. Bəli, fikir verirəm. Mən tək olanda elə də vloglarım da belə reytingi düşür aşağı. Çox da belə yəqin ki, yəni sizləri də başa düşürəm, yorulursunuz, amma ən çox qonağım olanda, haralarsa gedib gələndə daha çox izlənir. İnsanlar yəni maraq doğurulur qonaq olanda, amma belə məndən ötüşərsiniz inşallah qonağım gələnə kimi. Yəni hər gün insan həyatı əyləncə ilə, qonağla, gəzməklə keçmir. Yəni, mən də günlük həyatımı çəkirəmsə, bu da belə olmalıdır. Hə, bir-iki nəfər də yeni gəlib yazmışdı. Yəni, elə bir şey çəkmirsən, yadıva düşəndən düşənə kameraya bağlırsan, bir də qonaqlarımı reklam edirsən. Yəni, qonaqlarımın nəyini reklam edirəm, mən onu da başa düşmədim. Çünki qonaq evimdədirsə, qonağımı çəkəcəm. Qonaq yoxdursa, qonaq çəkməyəcəm, özümü çəkəcəm. Yəni, yadıma düşənə deyəndə, bəli, yadıma düşəndən də düşənə alıram əlimə kameranı, amma ən çox da mən kruqlu sutqa durub 24 saatimi çəkməyəcəm ki, əlbəttə ki, bəzi yerlər var çəkiləsidir, bəzi yerlər var çəkiləsi deyil. O demək deyil, yadıma düşəndən düşənə kamera alıram əlimə. Yəni, vlog belədir, vlog budur. Günün bir az hissəsindən az-az, qısa-qısa çəkməkdir. Yəni, o demək deyil ki, bizim həyatımızın fragmanıdır vlog, belə desəm. Bu gündə əslində Aysel'in plavını şapqası cırılıbdır. Onu cebə almaq lazımdır. O gündə əslində cebə almışdıq. Balacasını almışam, iki dənə almışam. Birini normal böyük insanlar üçün almışam, özə kişi üçün böyük rəzmir almışam. Bir dənəsində uşaq şapqası almışam. O da ayağını nəzərdə tutmuşam. Amma bunların da deməlinin modelləri nətərdirsə, yəni böyük üçünü də burada qalır, uşaq üçünü də burada qalır. Yəni qulaqlarını örtmür, tam saçlarını örtmür, qulaqlarına su dolur. Qaldı ikisi də elə istifadə olunmayacaq. Gedib məcbur başqasını almalıyam. Aysel'in də saçı çox gür olduğuna görə, yəni mənim bu şapqanı həddindən artıq çox dartır, çox da tez-tez şapqa cırır. Yəni, çox tez-tez cırılır. Bu səhərdə vlog çəkməsəm, birinci başım işə qarışıbdı. Vlog ona görə olmayıb. Ola bilər, səhər olmaz başqa gün, hansısa bir gün özümə istirahat verəcəm. Qərar verdik, axşama gedək uzağa. Həm papağa baxaq, həm də oraya girək. Təkcədə qaranlıq olurdu ya. Dayandıram. O kreslo çatmışıq. Orxan deyir ona bəlkə üz alaq, üst çəkək. İstifadə eləmək lazım olur. Belə üzü çox pis günləndi ya. Ortalığa çıxartmaq olmur. Ona görə orada bir parçaya da baxaq. Bir belə. Bu
O da ha burada. Parçalar görmüştük. Divan üzü üçün. Böyle parçalar. Onlar görürsün. Beləsini çəkmək olar bu. Pərdədir, nədir? Beləsi olar bax, silinər. Kulyonka kimi çilənməz. Yox, kreslonun üstünə buna materiyal. Zivər. Oturansa zivir, keyif düşərsən aşağı. Bu elə parça yaxşıdır. Materialı şeydir. Evet, çox. Mən ləşin tutarı tutmağını amma tez təmizlənər də yəqin ki. Bunlar pərdədir. Ay, parçalar, pərdə parçaları var bax. Əslində belə şirindir, üzlüyə adam qoyaq balkona. Heç onu biz üzləməyə də bilmirik, hələ nə tər, nə günə salacaq bilmirəm. Amma ən çox bu sarı nəsə xoşuma gəldi, tünd, belə şirin bir dənə. Amma belə baxanda, yəni elə bir stula biz heç onu bilmirik də, yəni yaxşı səlqəli üzləyə biləcəyik, üzləyə bilməyəcəyik. İstəmirəm belə, yəni qiyməti biraz artıqdır. Yəni mən istəyirdim ki, ucuzlu bir şey alın, üzləyək, yəni bolimeyin üstünü örtsün, çünki səlqəli eləmə ehtimalımız, yəni sıfırdır. Ya belə bir qiymətə, nə bilim, 1000 rubl. Yəni 2 metr alsaq ən azın bilmirəm nə qədərdir, görəcək, görməyəcək. Kupanik olan gerdə. Kupanikə də baxım, ayağına bilə. Bu lastalar. Yox, bunlar şapka dəyər. Hə, burada şapkalar, amma şapkalarda soyundurublar. Qutar. Bir deyək. Mənim başımı çıxmır. Papaqlar pisdir. Bunlar cird oturmurdu. Ay, sənin başında çıxır. Niyə görür? Saçı ötəli yuxarıya. Bax, bu görsün geçədir. Sən başıma gəl. Ay, senin də saçları qoymur da. Şansınlar. Divanı alsam malı üçün. Yox, divan istəyirəm. Kreslo ya. Sağlam özüm problemim yox. Hə də 2 metr alıb zəyiləyəcək parça. Deyirəm kreslo ya. Elə kreslo deyirəm də, yəqin ki. Soruş da, ki, kreslo təxmini, yəni belə bir az böyük stul da, elə bir şey, kreslo demə. Yəni böyük stula neçə metr gedər. Hə də onda birinci stulu. Praktika eləyək sonra. Başqa bir yerə gəlmiş. Yəsa belə rəngli bir şey istəyirəm kresoya. Bir dənə də deyə. Necə heç olmasa o bir dənə rəngli bir şey kimi. Nə bilim, balkona da qoysaq rəngli gəncəncə olar. Kuxuna harada? Kuxuna yalnız alınanda yana leşli qalacaq. Ya uşaqların dağına qoymaq olar. Yalnız stolun qalmanı. Nə biləmə, heç özüm də bilmirəm, başım da ağrıyır. Aaa, pis üzməni! Əşqim, çox gözlədin. Niyət? Bənə deyirsən, ılatmadıq da mələ. Hərə gedir, ay. Emmizə. Bəsən, cəndən elə aynənə. Mən mağazına gitmişdik, indi gəlir. Papaya zəhvurum, papa sən zəhvuranda nə dedin papaya söndürdün sən? Hı? Nepomnu. Nepomnuş? Yəstoraz, papi zvonil.
cevap olmuyor. Demirsən, okey, mənə çox zəh vurma. Baba. Hı. Nəsə təkək olacaq. Ətə. Səbrani. Hı-hı. Ətə, 6 çisov. Gəldi evə çıxdıq. Neynədik deyirsəniz, heç nə eləmədik. Orada baxdığımız Leo Merlin Orxan dedi, gedək. Həmən bizim pərdə zakaz elədiyimiz yerə baxaq. Orada getdi, yenə orada da parçalar zakaz nə oydu. Yəni, çıxıq gəldik, yenə abıraqdan. Tam ölçüb, pisək bu kreslonu. Çünki bahalı parçada almaq istəmirəm. Həqiqdən düz ucuzusu da yoxdur, amma bahalısında qıymıram nəsə almağa, fikirəşəm alacağım, almaz, çox oldu, üzləyə bilməliyik, sərgəl edə bilməliyik, qalır əlimizdə. Ayına da tost edirəm, öz istədi çayla. Mən də özümə yumurta pişirirəm. Üstünə də pendir doğradım. Səpəcəm, yeyim, başım ağrıyır, başım dağılısını. Fikirləşdim, tapdım ki, səhər-səhər kofi içməmişəm. Məsələ olubsa, yadımdan çıxıb kofi içməmişəm. Onun cürdə başım dəyişik ağlayır. Ay, gələsən, yə yox. Yəni, mən iş başındayım. Bu stulların üzərindən bir dənəsi, yəni, 4 dənə idi. Satmışdım, qalmışdı. Əslində, bunu mən alanda da prob eləmişdim. Sırf bunun arxasındakı burada dəmir. İndi də nə qədər eləyirəm, bu açılmır. Nə tər bağlayıblarsa, açılmır bu. Ki, mən bunu buradan tam keçirdəm. Heç nə çol almaq lazım deyil, nə üzləmək lazım deyil. Yaxşı da, razmerinə də uyğun gəlir. Yəni, bir dənə bunu aça bilmirəm ki, bunu keçirəm. Altını açdım. Bu açılmır, prosta. Bu buradan açılmır ki, bunu mən buradan keçirəm. Bunu alanda da bu çolla belə əzək problem oldu. Zürmürəm, şurta zürmürəm. Bir pro belə görsən. Sarmaq teyliklə, nə təl bağlayıb varsa sarmaq. Şurada yaraş mənə sıraq dörqə. Sarmaq dörqə. Bu nə təl bağlayıb. Bağlayanı sarmaq teyliklə bağlayıb var mı? Bir dəmirə çeksək, şöyəcə bunu çollamaq lazım deyil. Bu daha nə? Belə. Keçirtdim bir tənə, buradan belə aşağısına zorla keçirtdim. Dalından da belə düzdür, yarım çıx qaldı. Çevirəm. Belə qaldı, buradan keçmədi dəmiri. Nə qədər elədik, açılmadı. Elə bunu mən vaxtı ilə alanda da aça bilməmişdim. Onun cür bunu ləğv eləmişdim ortada. Həm də burada çox yer tuturdu. Bir də biz alsaydıq parça belə bunun üstündən, bu dəmirin üstündən belə çolduyub gedəcəkdik. Bu prosto hazır tikilmişdi deyə, yəni bunun başqa cürə əlazı yox idi o keçirtmə. Amma belə də yaxşıdır, dursun, bu çoldu onsuz ayağın obrisi stolu otağına qoyduq üçün yazı stolu olaraq. Bu üzdə artıq qalmışdı. Onlar üstündə elə belə. Yəni, balkona da qoysa, hələ ki, evdə də dursa, belə dursun. O evdə saxıb, burada saxlamaq istəmirəm. Bunlar itaq çox pis gündədilər. Hələ bu da burada vitsiz, yəni, Kristina, onu istəyirdim prob üçün, probnik olaraq onu üzləyəm. Görəm nə qədər parça gedir, nə tərə, bacara bilirik, bacara bilmirik. Eləncə, sonra normal bir parça alıq. Belə, yəni buradan da çıxdım da, bu işin də içindən çıxdım, bitdi.
Bu problem də həll olundu. Qaldı o bir divana, o bir evdəki divana üzləmək. Onu da mənə deyəcək ki, nə təyirlər, eləyərlər, özləri bilər. Mən neçə saat idi yoxa çıxmışdım. Yatmışdım ki, neçə saat özümə ancağıma gəlmişəm. Həmişə fikir vermişəm, qonağım olur, sonra gedəndən sonra mən belə özümü yaxşı istəmirəm, bir gün, iki gün yatam gələk, ondan sonra özümə gələm. Həm adam, nə bilim, narahat olur. Birdən-birə də bilməm, bədən rastla bir zeyliyim mi, nədir? Ağrıları, yorğunluqları da çıxır üzə. Ancaq yatıb özümə gəlmişəm. Aysel özü təsəvvür edək ki, məktubdan gəlmədə özünə yemək hazırlayıb yiyibdir, yumurta. İndi də ayan, mən duranda ayan dedi, acmışam. Yemək tərbi olaraq yenə yox idi deyə. İndi ayan da yumurta yeyim, mən də ət qoydum, Orxan özbək pulov istədi. İndi özbək pulov pişirəcəm axşama. Stula baxıram, stula. Mən niyə vaxtımda bunu soğulamamışam? Gel, çıxmışam. Həmişə belə olur, deyil mi? Sulu nə ölçüsünü ölçmürük, nə bir şey eləmirik, geri yordu parça seçirik, set qalırıq belə, ay, razmeri düşər, düşməz, alınar, alınmaz. Bunu mən vaxtında keçdim də, deyil mi? Düzdür, mən bunu təbii olaraq bir dəfə keçmişdim. Orasını sökə bilmədiyim üçün orasını qalmışdı. İndi bu dəfə aşağı hissəsindən söktüm, qaldırdım, bir boyunu bir az keçirdə bildim içinə. Stolumuz da təzələndi. Cəyə? Oldu novinki? Niyət. Üçün mü? Şöyə doydum, şöyə indi təbii. Gəlim, yaxşı, mən bu özünə çay düzəltim, yaz. Özümə çay, yaşıl çay. Hazırlayım, susuna yarım. Qaynayıb da ya. Dondum. Dondum, get paltar giyin, əhəmə. Mən istəmirəm. Gel, onda şey gətir, paqrivat elə gətir, bura taxaq. Mən istəmirəm, o əşəyəyəm. Ойные, аж приятно с вами общаться. Всем здоровья. Итак, продолжаем дальше. Конец уже. Нет. Дарин. Раз, два, три, четыре. Пять. А я, наверное, каждым. Zorla məni oturdub, öz baxdığına mənə də baxdırırdı. Gəldim, axşam yeməyini başladım, özbək pulov bişirirəm. Soğanımı qızartdım, ətimi qızartdım, köçümü tiorkaladım. Onu da bir yerdə qavırdım. Dur yağına, biraz da çərə yağı qarışıqla hazırlayıram. Normalda dur yağlı reseptində, amma mən biraz da çərə yağı atdım. Duz istiyot, timin atdım. Yəni, bunun ən əsas ədviyası timindir. Belə düyümü töktüm, ətimin suyunu töktüm və qoydum, dəmləndi, pişdi, dəmləndi, hazır oldu. Yeməyi pişirdim, qutardım tələsik. İlk dəfədir ki, qabları yuyub bu vəziyyətdə qoyuram, suyu çəkilsin. İçəri gələndə su ləkələr düzdür, qazan falan da elə bir qab deyil. Su ləkələri qoyub qalmasın və ayın başını üstünə durub. Əslində, mən dedim, yeməyi pişirim, tez qutarsam, çıxaq biraz fırlanaq. Mən də elə pişirdim, qutardım ki, birazdan Orxancının gəlmə və iftarın açılmaq vaxtı olacaq. Bilməm, çatdırıb tez ki, bir quru qeçamıza vura bilsək, velosipedlə çıxmaq istəyir. Çıxaq, fırlansın, gələk tez. Bayaqdan alır başımızda, qaç, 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 qaç. Bizə çıxmağımızda papagin gəlməyə bir olacaq, ayqa. Gecik lifti vur. Lifti gecik. Sən təzərinizə mən. Yüksək, yüksək, yüksək.
Ben sen tapşıran dedin ki ben ondan almadım arajına da. Yok sen kabahtandan dene bilsin ki ondan lazım değil almak. Baba. Git git. Yok şu parkovka diyeceğim ne vakit var. Şu çıkan kimi Orhan geldi. Vakt çatırıp orana da bilmedik. Çatma ya, çatma. Куда? Да, бери, çıkak zavordan gidelim magazin. Откройте дверь, пожалуйста. Я хочу домой. Burayı yol pisti, akuratla. Ayaklarım yarısı ayağına açık kalıb elə. Şal var biraz. Modeli kəpridi biraz da velosipedini alıp kalkıp yuxarı. Gözdə ayağım. Ayağım bir de bu bubble gumla götürsən ayağım. Bubble gum. Bu ne? Ne, я хочу это. Həyətə yeməyimizdən qayıtmamız bir oldu. Yəni, maraj almağa getmişdik. Aldıq, qayıtdıq, uca iftar vaxtıdır. Biraz. Ben biliyorum. Пожалуйста. Я умница. Ты умница, но нельзя. Это папа. Это мамия. Мне было вот этого ханчика, а это мамия. Welcome. Упадет клива, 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 клива. Ловушка уходит в путь. Açdım vlogumu bağlayayım. Bugünlük bu qədər. İnşallah sevərək və bəyənir izlədiyiniz bir vlog olar. Sağ olun. Hələlik. Mən istəyirəm sizi öpmək.